Hoş gördük aziz izleyiciler. Hazırda Qubanın Vəlvələ meşəsindəyik və bir neçə gündür artıq Respublika ərazisində yanğınlar davam edir. Fövqəladə Hallar Nazirliyinin bugün olan məlumatlarını diqqətinizə çatdırmaq istəyirəm. Qeyd olunur ki, Şabranda bir neçə kəndin əhalisinin təxliyə olunduğu bildirilir. Meşə yanğında Şabranın Dağ Bilizli kəndində 7 ailənin əmlakına ciddi zərər vurub, ailələr kənddən təxliyə olunub, bir ev tamamilə yanıb, çox sayda ev heyvanı tələf olunub və 10 kəndin əkin sahələri isə alovlar içində qalıb. Demək, digər məlumat diqqətinizə çatdırmaq istəyirəm. Hazırda Şabranın Çayqışılaq kəndindən Dağ Bilici kəndi istiqamətində 2 hissədə yanğın yayılmaqda davam edir. Həmçinin Qalaltı kəndinin cənub-qərb hissəsində və Çayqışılaq kəndindən şimal istiqamətdə yanğının davam etdiyi bildirilir. Ümumilikdə bu gün etibarilə 1000 hektardan artıq ərazi yanıb. Fövqəladə Nazirliyinin digər məlumatında isə qeyd olunur ki, hazırda yanğınların genişlənməsinin qarşısının alınması və söndürülməsi istiqamətində operativ və təxirə salınma tədbirlər davam etdirilir. Yanğın söndürmə əməliyyatlarının əksəriyyəti texnikanın və şəxsi heyətin hərəkəti üçün əlverişsiz olan mürəkkəb dağlıq relyeflə həyata keçirilir. Eyni zamanda Şabran, Quba, Siyəzən və Xaçmaz rayonlarında meşə və meşə ətrafı ərazilərdə baş vermiş yanğınlarla mübarizə tədbirləri müvafiq dövlət qurumlarının ümumilikdə 1140 nəfərdən çox canlı qüvvədən və müxtəlif təyinatlı 120 ədəd texnikadan istifadə olunur. Məlumatda belə qeyd olunur. Dövlət Yanğından Mühafizə Xidmətinin Şimal və Şimal Qərb Regional Mərkəzlərinin, Mülki Müdafiə Qoşunlarının və Xüsusi Riskli Xilas Etmə Qrupunun 740 nəfərdən çox şəxsi heyəti və 80-ə yaxın xüsusi texnikası, o cümlədən Fövqəladə Hallar Nazirliyinə tabi içində olan aviasiya dəstəsindən məxsus B-200-ÇS amfibiya təyyarəsi və 2 ədəd helikopter iştirak edir. Və hal-hazırda Qubanın Vəlvələ kəndindəyik, Vəlvələ meşəsindəyik. Ərazi həddini artıq böyükdür və yanğınlar davam edir. Biz o ərazidə görə bilərik. Artıq helikopterlərlə sular daşınır yanğını söndürülməsi istiqamətində. Lakin sizə bildirim ki, ərazidə bir dəvə də olsun, bir ədəd də olsun Fövqəladə Hallar Nazirliyinin yanğın söndürən maşınlara rast gəlinmir. Və gördüyünüz bu yanar hissədə bu hissənin söndürülməsi heç də çətin bir prosesdir. Baxmayaraq ki, ərazidə bir ədəd də olsun, bir dənə də olsun, Fövqəladə Hallar Nazirliyinə məxsus texnika və yaxud avadanlıq və yaxud şəxsi heyət yoxdur. Eyni zamanda, demək, yanğın sürətlə davam edir. Hazırda kadrlardan görürsünüz. Dəqiqədən bir, 15 dəqiqədən bir Fövqəladə Hallar Nazirliyinə məxsus həmin bu helikopterlər cəmi bir neçə ton həcmində su bu ərazidə tökülür və gedirlər. Baxmayaraq ki, son günlər Fövqəladə Hallar Nazirliyi gündəmdədir, diqqət mərkəzindədir, yayılan videolar və digər məsələlərlə bağlı. Lakin bugün nə Ekologiya və Təbii Sərvətlər Nazirliyindən, nə Fövqəladə Hallar Nazirliyindən hər hansı bir məsul şəxsi bu qaynar nöqtədə, bu qaynar istiqamətdə biz görə bilmirik. Təxminən bizdən bir neçə kilometr uzaqlıqda demək Quba rayon icra hakimiyyətinin başçısı, eyni zamanda Ekoloji və Təbii Sərvətlər Nazirinin birinci müavini Firdovsi müəllim buradadır, ərazidədir, lakin bu hissələrə baxış keçirilmir və mən xahiş edirəm operatordan göstərsin quru otlaq sahələrini. Keçirilmir, yəni cənib bu ərazinin, bu geniş miqyaslı ərazinin yanğın təhlükəsindən qurtarmaq üçün cəmi bir neçə helikopter lazımdır və ya texnika lazımdır ki, buranı yanğından qurtarsın, amma biz təəssüf ki, hələ də bunu görə bilmirik. İzləmədə qalan əlavə məlumatlar gün ərzində olduqca birbaşa canlı yayımlarla biz sizə çatdıracağıq. İzlədiyiniz üçün təşəkkür edirəm.